Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Noyabrın 14-də Özbəkistan Respublikasının investisiya, sənaye və ticarət naziri Laziz Qudratovu qəbul edib. Dövlətimizin başçısı ilk növbədə Daşkənddə İqtisadi əməkdaşlıq təşkilatının 16-cı zirvə toplanmasının yüksək səviyyədə təşkil olunduğunu qeyd edərək, həmin tədbir çərçivəsində Özbəkistan prezidenti ilə görüşünü məmnunluqla xatırladı. Dostluq və qardaşlıq münasibətlərimizin gündəliyinin çox geniş olduğunu və müxtəlif istiqamətləri əhatə etdiyini deyən prezident İlham Əliyev iqtisadi, sənaye o cümlədən sənaye kooperasiyası, kənd təsərrüfatı və digər sahələrdə nəzərdə tutulan birgə layihələrin önəmini qeyd etdi. Dövlətimizin başçısı Laziz Qudratovun ölkəmizə səfəri zamanı qarşıdakı illərdə əməkdaşlığın gündəliyi və qarşıya qoyulan məqsədlərə nail olunması ilə bağlı səmərəli müzakirələrin aparılacağına əminliyini bildirdi. Laziz Qudratov ilk növbədə Özbəkistan prezidentinin salamlarını və xoş arzularını dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirdi. Onun da salamlarını Şafq Mirziyoyevə çatdırmaq xahiş etdi. Qonaq Azərbaycan və Özbəkistan prezidentləri arasında mövcud olan dostluq münasibətlərinin, əməkdaşlığımızın keyfiyyətca yeni səviyyəyə qalxması üçün möhkəm əsas yaratdığını bildirdi. Hər iki dövlət başçısının qarşılıqlı səfərlərinin və görüşlərinin strateji əlaqələrimizi möhkəmləndirilməsi baxımından önəmini qeyd etdi. Laziz Kudratov vurğuladı ki, Prezident Ilhaməliyevin müdrük və uzaqgörən siyasəti nəticəsində ölkəmizin əldə etdiyi iqtisadi uğurlar və əhalinin rifah halının daha da yaxşılaşdırılması Özbəkistanda böyük sevinç doğurur. Qonaq eyni zamanda qeyd etdi ki, ki Özbək xalqı Xankəndi şəhərində Vətən müharibəsində əldə edilən zəfərin 3-cü il dönümünə əsr olunmuş hərbi paradı qürur hissi ilə izləyir. Azərbaycan prezidentinin qətiyyəti və möhkəm iradəsi uğurlu siyasətin nəticəsində tarixə ədalətin bərpo edilməsinin mümkün olduğunu vurğulayan Laziz Qudratov Şuşa və Füzuliə səfərləri zamanı orada gedən böyük heyəndan qurma və bərpa işlərinin şahidi olduğunu dedi. Görüşdə sənaye kooperasiyası, iqtisadi, ticarət, nəqliyyat, logistika əlaqələrinin dərinləşdirilməsi barədə fikir mübadiləsi aparıldı.